Salam əziz dostlar. Bu videoda mən Babəkin məğlub olmasının 8 səbəbini sadalamaq istəyirəm. Yəni niyə Babək məğlub oldu? Bu boyutda böyük üsyan hansı ki təsəvvürün Avropada 16 əsrdə belə üsyan olmamışdı. Ərəb tarixçilərinin dediyinə görə üsyançıların sayı Xürrəmlərin sayı 300 minə çatırdı. Niye Babək məğlub oldu? Yani bu kadar artıcı qələbələrdən sonra 5 dəfə Ərəb ordusunu geri tuzdurdu. Babək'in məğlub olmasının ən birinci səbəbi, əziz dostlar, yani mən burada öz fikrimi bildirmək istəyirəm, demirəm ki, mən kimdənsə ağlayam. Ən birinci Babək ona görə məğlub oldu ki, Babək'e karşı bu 6. ordunun sərgərdəsi Afşin. Ən bici idi, ən bic sərkərdə idi. Yani bu videoda sadalayacağım bicdiyi nədən ibarəti ən çox. Ve adicə fikir versiniz görürsünüz ki, Afşin demək olar ki, heç bir dənə böyük döyüşdə, məsələn, Babəkə qarşı iştirak eləmədi. Yəni, Babəkə qarşı döyüşmə, çalışırdı ki, döyüşməsin. Çünki İndiyənə kimi 5 o Ərəb ordusu məğlubiyyətə uğradımışdı. 10 il o artıq Əfşinə kimi artıq 16 il idi ki, üsyan davam edirdi uğurla. Əfşin ağıllı həm də bic idi. Çünki o açıq döyüşə tələsmirdi. Çünki bir dənə məğlubiyyət əssalam bütün karyerisi bitir bundan da. Çünki əvvəlki 5 ordunun o məğlubiyyətini unutmurdu. Ərəb tarixçilər yazır ki, hətta Bağdatda belə Babəkdən qorxurdular. Şoka düşmüşdü bütün Ərəb xilafəti. Yəni bu qədər ordu göndərəsən, amma məğlubu heç bir yəni zəfər çalmasın. 150 minlik ordu, 100 minlik, 150 minlik ordular göndərmişdi Ərəb xilafəti. Yəni Afşin bunu anlayırdı. Yəni ona görə acı bir şey fikir ver. Tarixdə belə şeylər çox olur. Fikir versəz görərsiniz ki, Karfagenin Roma dövləti ilə hansı ki ikinci Pun müharibəsində Hannibal dünyanın ən böyük sərkərdələrindən biri sıradadır. Sezar kimi, Napoleon kimi Hannibal. Hannibal Romada ardıcıl 5 dəfə Roma qoşunlarını darmadağın elədi. Ardıcıl 5 dəfə qələbə çaldı. Ondan sonra Roma Senatı qərara gəldi ki, Hanniballa açıq döyüşə girməsin. Çünki Hannibal yeni strateji, yeni taktika gətirib. Ondan sonra Hannibal təsəvvür 15 il müharibə davam etdi. Roma dövləti demək olar ki, açıq döyüşdə Hannibalın iştirak eləmədi. Amma yenə də Roma qələbə çaldı. Heç bir açıq döyüşdə artıq döyüşmədi Hannibala qarşı. Çünki 15 ildə İtaliyada qaldı, Apenin yarımadasında Hannibal bir neçə şəhərləri aldı, Kapuanı və başqalarını. Sonra da müharibə, yəni sonluqla Karfagenin məğlubiyyətindən qurtardı. Afşin də buna bənzər demək olar ki, hərəkət elədi. Napoleona da baxalım da Napoleon tarixini. Napoleon 1813-cü ildə Napoleon müttəfiqlərə qarşı Avstriya, Prusiya, İsveçə, Rusiya qarşı döyüşəndə qərara gəlmişdilər ki, müttəfiqlər Napoleona qarşı döyüşməsin. Onun ordularına qarşı, onun marşallarını, generallarına qarşı, səkədələrinə qarşı döyüşsünlər. Onlara da üstün gəlirlər ardıcın. Ona belə-belə demək olar ki, Napoleonu zəiflədilər. Afşin də bu bizdə belə strategiya, taktikaya yəni əl atdı. Yəni baxanda 5-ci ordu ki, Babəkə qarşı göndərmişdi Məhəmməd ibn Tusi, hansı ki onun ölümündə xəlifə çox məyus oldu. Ondan sonra xəlifə infarkt keçirib öldü. Ondan sonra öldü qısa bir müddətdə. Çünki yazılıb ki, xəlifə Məhəmməd ibn Tusini çox sevdi. O çox ağıllı, güclü sərkərdə idi həqiqətən də. Təsəvvür edin, onun 150 min ordusunu Babəkə darmadağın elədi. Erməni tarixçisi yazır ki, bu döyüşdə bir döyüşdə təkcə 30 min İsmail övladlarına qırdı təsəvvürünü. 30 min. Ona görə amma Afşinə baxanda Afşinin müharibəsi hansı ki 1835-dən 37-də kimi 2 il hardasa davam edir də Babəklə Afşin arası müharibə. Amma belə böyük döyüş görmək olmur ikisinin arasında. Hansı ki 100 minli, 150 hər iki tərəfdən 100-150 minli ordu iştirak eləsin. Ərəb, siz baxsanız görəsiniz ki, ən böyük döyüşlər ondan əvvəl olur, 5 ordunun darmadağın edilməsində. Amma Əfşin artıq hücuma keçəndə görürsünüz ki, ancaq Ərəb tarixçiləri, yəni Ərəb İran tarixçiləri hamısı kiçik döyüşlərə gedir. 1000 nəfər məsələn Xürrəmni məğlub elədi. Sinbay yaxınlığında və yaxud başqa döyüşlər. Yəni böyük döyüşlərdən söz gəlir. Nəyə görə? Ona görə ki, Afşin böyük döyüşə əl atmadı Babəkdən. Babəki zəiflətməsə, müxtəlif taktikalar, strategiya əl atdı. Bir çox həqiqətən çox bic idi buna.
Birinci ən çox Babək ona görə məğlub oldu ki, ona görə ki, Afşin həqiqdən artıq hiyləgər idi. Ən çox buna görə. İkinci Xürrəmlər hərəkəti ona görə yatırıldı ki, 6-cı ordu ki göndərilmişdi Babəkə qarşı. Əslinə baxsın bir yox, bir neçə ordu göndərilmişdi. Məsələn Əfşin xəlifənin qardaşı ona nəsihət eləmişdi ki, ciddi surətdə hazırlaşsın Babəkə. Təsəvvür 829-cu ildə Babək Məhəmməd ibn Ənturisini məğlub edəndən sonra 6 il ərzində Xilafat, Ərəb xilafəti Babəkə müharibəyə hazırlaşdı. 6 il ərzində qoşun göndərmədi, təsəvvür edin. Bir arada 830-cu ildə İsfahanda, İranda üsyan qalxır, yəni o üsyanı yatırmasına orada göndərir. 60 min yazılıb ki, Xürrəmlər qırılır. Yəni onlar İranlar, İsfahan tərəf, mərkəzi İranda Xürrəmlərin dinini qəbul eləmişdir. Məsələn, ona, amma Babəkə qarşı 6 ildən orada göndərilmədi. Əslində baxsın, bu Babəkin xeyir nə idi? Həmin vaxtda bərpa olundu, qoşunların nizaması yaxşılaşdırdı, vəziyyəti yaxşılaşdı xeyirdə. 6 il çox yaxşı nəticə idi Babək üçün. Amma təsəvvürün, xilafət 6 il Babəklə müharibəyə hazırlaşmışdı. Yəni, ikinci Babək ona görə məğlub oldu ki, həddən artıq böyük ordu Babəkə qarşı, Xürrəmlərə qarşı göndərdi. Bir yox, özü bir neçə ordu. Təsəvvürün, 833-cü ildə Bizans imperiyasına kimi, ona kimi müharibə gedirdi. Ərəb xilafətinin Bizans imperiyasına qarşı. Həmin 830-cu ildə sülh müqaviləsi, misal, Ərəb xilafəti, Bizans imperiyasından. Bizansa qarşı döyüşən ordunu da Babəkə qarşı göndərdilər. Ondan ələvə 6 il hazırladığı ordunu da göndərir. 2 ordu göndərir, demək ki, Babəkə. Üsyanın son mərhələsində yazılıb ki, bir neçə türk sərkərdələrinin başçılığı ilə 80 minlik başqa bir ordu da göndərilir. 80, 3-cü ordu. 4-cü də bundan əlavə Babəkin keçmiş müttəfiqləri, məsələn, Təbriz belə bir də ki Urmiya Şahi qalasına Urmiya göndərdi ki, onun hakimi İbn Bəyisi. Sonra məsələn şimalda Babəkin müttəfiqləri vardı, Alban Erməni knyazlıqları. Onlar da xəlifə, xilafət tərəfə keçsə, onlar da Babəkə qarşı qoşun göndərdilər. 4 orduya qarşı demək olar ki, Babək döyüşdü. 4 ordu bu qədər qüvvənin qarşısında necə tab gətirə bilərdi axı? Həddən artıq böyük, artıq tamam daran vəziyyəti ona görə Xürrəmlər Babəkin pisləşdi, Babək getdikcə məğlub olur tamam. Dördün, ikinci səbəbi Babəkin məğlub olması həddən artıq böyük ordunun Babəkə qarşı göndərilməsi idi. Üçüncü səbəbi Babəkin məğlub olması, məsələn, Afşinin həddən artıq casusluğa fikir verməsi idi. Məsələn, casuslar göndərirdi. Babəkin casuslarına işıqat pul verirdi, öz qızıl verib öz tərəfindən çəkirdi. Babəkin bütün sirlərini, pusquda duran yerlərini, hər şeyi demək olar ki, öyrənirdi. Axı, heç bir döyüşdə demək olar ki, Babək, məsələn, açıq-aşıq döyüşmürdü Ərəb ordularından. Yəni, pusqu qoydu. Dağlı, ümumiyyətlə, baxanda dağlı xalqlarının həmişə çətin olurdu. Osmanlı İmperiyası Almaniyada 70 min birində döyüşdə əsgər edirdi. Nadir Şah 9 dəfə Dağıstana yürüş elə, dağlı xalqlarının həmişə çətin olurdu. Əfqanlarla da həmçinin, məsələn. Ona görə Babəkin pusqu yerlərində hər şeyi öyrənirdi. Üçüncü casusluğa həddən artıq fikir verir. Çünki, yəni, çox əvvəlki Babəkin yəni, xilafət ordularının məğlubiyyətini unutmurdu. Dördüncüsü ona görə Babək məğlub oldu ki, məsələn, Mərəd Məliyi Kürd olan İsma Əl-Kürdü o ələ keçirildi. Bütün Babəkin sirlərini çox şey bildirdi, xilafətə bildirdi. Dördüncü səbəbi buydu. Beşincisi, Babək niyə məğlub oldu? Türklərin ən çox xilafət ordusunda türklərin də böyük iştirak eləməsi idi. Həddən artıq çox. Məsələn, 80 mini yazılıbdır. Türk sərkərlərinin başına qoşun gəldi. Sanki o 80 mini Türk ordusudur. Məsələn, adicə Cəfər ibn Dinardır. Sonra Buxara Xudat da hansı ki, Babək məğlub verib qaçmağa məcbur elədi. Buxara Xudat. Buxara Xudat nə deməkdir? Buxara Özbəkistanda şəhərdir. Buxara Xudat. Xuda adı Allah. Yəni Buxara Allaha. Həddən artıq güclü sərkərdə olduğuna görə məsələn ona görə Buxara Xudat məsələn ondan biri Türk sərkərlərindən biri. Türklərin həddən döyüşməyə çox olması idi, məsələn, Babəkə qarşı. Sonra başqa bir səbəbi, 5-ci səbəbi Babəkin niyə məğlub oldu? Məsələn, Babəkin ən güclü sərkərdələrindən olan Tərxan, Türk hansı sanki Xəzər Türkü idi, Tərxan. Tərxanın öldürülməsi idi, yəni Əfşin casus göndərir, Tərxan öldürülür.
Ondan sonra Ərəb tarixçilər yazır ki, Babək ardıcın Xürrəmilər məğlub olmağa başladı. Çünki bu türk həddən artıq deyir, təngə gətirmişdir deyir Ərəbləri. Həqiqətən də ondan sonra onun böyük köməkləri vardı xilafət ordusunun, yəni xilafətə qarşı qələbələrdə. Yəni 6-cı niyə Babək məğlub oldu? Babək demək olar ki, tək qaldı, təkləndi. Adicə fikir verin, nə qədər Erməni knyazı, Alban knyazlıqları, Cənubi Azərbaycan hakimlərində, Təbriz hakim İbn Bəyis, başqaları da Əlkürdə deyil, bir çoxları deyim, məsələn Əlkürdə yox, ələ keçirdi, amma başqaları xilafət tərəfə keçdi. Xilafət onlar da qoşunların göndərir Babəkə qarşı. Babək demək ki, təyinlənir, müttəfiqlərini itirdi. Yəni ən çox nəyə görə itirdi? Şimali Azərbaycanda, yəni Beyləqan bölgəsində üsyan baş verir. Alban knyazı Ablasat Babəkdən kömək istəyir. Babək 2 dəfə gəlib onlara məğlub darmadağın elir. 3-cü dəfə qoşun göndərəndə gücü qalaları olur. Yəni o sərkərdəsi Rüstəmə əmr verir ki, yəni döyüşmə girməsin də, xoşluqla Beyləqanları öz tərəfinə çəksin. O amma Rüstəm hücuma keçir, amma məğlub olur. Yəni, ondan sonra Babək artıq qoşun göndərmir. Alban knyazı Alman köməyə. Çünki şimalda bilirdi ki, Ərəblər yenə gələcək. Şimalda əsgər qoşun itirmək istəmirdi. Ondan sonra Babək şimaldakı müttəfiqlərin çoxunu itirir demək olar ki. Başqa bir səbəbi Babəkin məğlub olma səbəbi ona görə idi ki, yəni, müharibə həddən artıq çox uzandı, 20 ilə yaxın. Adisi yazdıqlar ki, məsələn, 2 Babək var idi. Bir Babək, məsələn, yazır ki, neçə min əsgər qoşundan dəstəklə Bizans tərəfə keçir. Artıq Xürrəmlərin bir qismi artıq tərk edirdi Babəki. Artıq bezmişdi müharibədə. Müharibədən çox insan qırıldı, həddən artıq uzandığına görə artıq bezikirdi. Bütün bu səbəblərə görə artıq o süsyan sona yatırıldı. Yəni Xürrəmlər hərəkatı belə yatırıldı. Həddən artıq xilafətin ciddi yanaşmağı, böyük ordu göndərməsi, müttəfiqlərin öz tərəfindən çəkilməsi, hansı ki belə şeylər çox oldu tarixdə üsyanlara baxanda. Babək təhlənsə, üsyan zəiflədi, müharibə uzandı, üsyan zəiflədi. Axırda da ki, Babək tamamilə yəni məğlub oldu, məhv oldu. Bu əsas səbəblər idi ki, Babəkin məğlub olmasında Xürrəmlərin əsas səbəbləri idi bunlar. Sağ olun, dinlədiyiniz üçün.